اللهم نبهني فيه لبركات أسحاري، ونور فيه قلبي بضياء أنواري، وخذ بكل أعضائي إلى اتباع آثاري بنورك يا منور قلوب العارفين. İlahi, məni bu ayda öz səhərlərinin bərəkəti üçün oyat. Qəlbimi öz işıqlarının ziyası ilə nurlandır. Bütün əzalarımı o nurun ziyasında sabit qıl. Səni öz nuruna ant verirəm, ey ariflərin qəlblərini işıqlandıran Allah.